Demək olar ki, ağrılı, acılı, qanlı, qadalı günlərimiz çox olubdur. Günlərin bir günü elə bir ağır döyüş getdi ki, mən axşam hiss elədim ki, bu döyüş artıq 12-13 saat vaxt aparıbdır. Saat 2-3 radələrində hamımız, bütün əskərlər, bütün silahdaşlar demək olar ki, yorğun bir hallaydılar. İnandırım mən sizi, fərdi qaydada uşaqların arasında bu sonradan açılan məlumat idi. Biz inandırım mən sizi, hər bir insanın bəlkə də ürəyində vardı ki, biz artıq bu yüksəliyi, bu pozisiyanı qoyaq qaçaq. Amma heç bir əskər, heç bir oğul risk edib bu sözü açıqlaya bilmirdi ki, artıq bizim buranı qorumaq gücündə, iqtidarında deyilik. Biz dala çəkilsək, yəni ki, arxada təzdən özümüzü toplayıb, əks hücuma keçərik. Bu sözü heç kim bir-birinə açıqlamırdı. Ondan da bizim uşaqların, bizim əskərlərin hər biri mənəvi qıda alırdı, mənəvi ruh alırdı. Bu insanlar döyüşən oğullarına maddi və mənəvi dayaq olublar, dəstək olublar. Mənim çox gözəl xatirimdədir ki, günlərin bir günü bizim bu Çənli Beyli deyilən o yüksəklikdə biz xidmət apardığımız vaxtı ağır döyüş gedirdi. Yəni o döyüşdən bizlər yorulmuşduq, əskər yorulmuşdu. Bu vaxtı bizim bu Əlibəyli kəndinin və Öysüzlü kəndinin yaşlı arvatları əskər üçün, balalar üçün yemək gətirmişdilər. İnandırım mən sizi, mən o haqqı sahib görəndə məni qəhər boğdu. Amma çox fəxr elədim, çox sevindim ki, bizim əlində silah olan oğullarla bərabər bizim analarımız, bizim bacılarımız, qız gəlinlərimiz bu döyüşlərdə iştirak ediblər. Onlar balalarına mənəvi ruh veriblər.